Azərbaycanın milli qəhrəmanı İbad Hüseyninin adının əbədləşdirildiyi növbəti şəhər məhz buradır. Burada İbad Hüseyninin adını daşıyan prospektin açılışı olub. Mərasimdə dövlət nümayəndələri, yerli hakimiyyət orqanlarının rəhbərləri, azərbaycanlı qazilər, Türkiyədə hərbi xidmətə hazırlaşan gənclər iştirak ediblər. Açılışın 44 günlük vətən müharibəsinin 4-cü il dönümü günlərinə təsadüf etdiyi xatırladılıb və bildirilib ki, Azərbaycanın qəhrəman övladlarını Türkiyə bütün Türk dünyası tanımalıdır. Batı medeniyeti insanlığı çürütüyor. Değerler alabildiğine yeriyle yeksan oluyor. Kahramanlar bir toplumun milli refleksleridir. Bunları yaşatmak, toplumun önüne koymak o toplumun geleceğiyle alakalı güvencesidir. Çünkü bir devlet, bir millet tehlikeye düştüğü zaman bu kahramanlar sağına soluna bakmadan ben varım diye kalkar. Amacımız esasen Türk Birliği mefkuresi adı altında, yani burada değerli kıymetli bürokratlarımızı bir araya getirip Türk balalarını, işte Türk evlatlarını böyle bir kahramanla yaşarken, yaşıyorken canlı canlı karşı karşıya getirmektir.